Şəhidlərin adları, Siyahısını görürük, bəli. soyadları, onların vəzifələri, doğum Doğum tarixi bak, bu tarixi, siyahıda öz əksini tapıb. Və mütəmadi olaraq Azərbaycan televiziyasında da Müdafiə Nazirliyinin açıqladığı bak, bu xəbəri, bu görüntüləri biz təqdim edirik. 2823 şəhid, biraz da artdı onların sayı, əvvəlki siyahılarla müqayisə edəndə. Onlardan biz birini indi anacağıq. Sumqayıtda doğulub, boya başa çatmış, 3 qardaşdan böyüğü olan Gizir Emil İskəndərov. Ürəyi vətən eşqi ilə döyünən 3 qardaş. Emil İskəndərov evin ən böyüyüdü. Ananın ilk sevinci, ilk göz ağarı. Qəhrəman övladından danışarkən sözləri boğazında düyümlənir ananın. Qəlbi parçalansa da məğrur dayanır qarşımızda. Axı, oğlu vətən uğrunda şəhid olub. Mən onu uşaqlardan ayırmadım, öbür oğlanlarını. Amma bir fərqliydi o mənə. Elə bilirdim, bacımdır, ağabdır, qardaşımdır, dostumdur. Bax, belə idik biz onunla. Bütün sirrimi bilirdi. Akşam 8'in yarısıydı 11'i. Zəng elədi özü. Dedim səsin qırıqlandı Vaqif. Xeyirdi. Dedi yox. Vətənin xeyirdi, sənin yox. Əslən Qubatlının Çardaqlı kəndindən olan Emil İskəndərov 1990-cı ildə Sumqayıtda dünyaya göz açmışdı. Daxili qoşunların xüsusi təyinatlı dəstəsində gizir olaraq xidmət edirdi vətənə. Müharibə başlayanda atası öncə torpaqlarımız deyib, üç oğlunu da döyüşlərə yola salıb. Hamımız torpağı istəyirdik. Yəni, hamımızın başı aşağı idi ki, bu da torpağımız alınıb, heç nə eləyə bilmirik, acizik. Niyə görə acizik? O acizliyi tapa bilmirdik. Uşaqlar da gedəndə, mən ikisini də almışdım gözümün qabağına. Üçü də getdi, ortancılı qaytardılar. Emil həyat yoldaşını, 3 yaşlı İbrahimi, 4 aylıq körpəsi Nicatı valideynlərinə əmanət edərək gedib. Anası deyir, oğlumun geri dönəcəyini inanırdım. Çünki o verdiyi sözün üstündə durmağı bacarırdı. Bu dəfə isə yanıldım. Ara bir zəng eləyirdi, uşaqları soruşurdu. Amma demirdi yerin haradayam. Amma 40 gün telefonu gələndə ayın 3-ü yazmışdı atasına ki, yaxşıyam. Bu mesaj da gəlməmişdi. 31-i, 30-u, ən son 30-u danışmışam. Biri də atasına zəng elədi ki, telefonları söndürürük, gedirik biz. 2-3 günə salamatçılı olsa zəng elədi. Sonra günlər keçdi, səs çıxmadı, zəng eləmədi. Gizirimiz Füzuli, Cəbrail, Qubatlı istiqamətində gedən döyüşlərdə iştirak edib. Şuşa uğrunda döyüşlərdə isə şəhid olub. Hadisə də 4-də olub. Elə bir keçib qalxıblar yuxarı. Bir hissə Laçın yolun saxlamalıymış. Yarı hissədə yolu keçib, Xankəndidən gələn yolu nəzarətə götürməlilər ki, ora kömək gəlməsi. 4-ü gün orta elə bir ki, elə bir qar yağır da, o cür atəşə tutdular həmin pozisiyanı. Yəni, bunlar orta yerlərin biliblər, atəşə tutublar. Qərbə deyir, düz yanına düşdü. Özü ilə əlaqə qoydum tez-tez. Özü elə ancaq mənə deyirdi ki, özü bu qolu sınariyyat gələndə 3 saniyə səsi gəlir. Rəhmətliyin elə özü də sınariyyatdan bölünə düşdü, şah damarını kəsib, qanaxmadan şəhid oldu. Yəni, özü mənə dediyi şeylər özünün başına gəldi, o bir dəsi yandır adamı. Birinci işləndə adam inanmağa gəlmədi, çünki elə bir insan ki, o hərimin içində böyüdü. 9 il ən azından xüsusi təyinatlarda olub, adamın inanılmağı gəlmir. Emilin şücayəti vətən uğrunda medalı ilə qiymətləndirilib. Bugün ailəsi onun iki balaca oğlu ilə təsəlli tapır. Nicatın gülən gözləri, İbrahimin dəcəlliyi ürək ağrılarına az da olsa məlhəm olur. Emil təkcə oğlanlarının qəhrəmanı deyil, indi bütün Azərbaycanın fəxri yeridir. Vətən yolunda həlak olanlar ürəklərdə həmişəlik yaşayanlardır. Ruhunuz şad olsun.
Asiman Aslanova, Qurban Hüseynov, Gönçəgül Kamalqızı, Tele Səhər.